Mən videomu atmaq istəyirəm. Siz ağzınızı münasibətə bildirə bilərsiniz deyəyəm ki. Oğuzun bu şəkilləri hardan maliyyələşir, qaynaqlaşır? Bax, azadsız da, deyində düzdür. Sən bu yoldan sürən yemədən. Da hardan baxarsan? Harici qraflar hesabına. Sənin kimi olmadan da. Hayır, mən görsün insan kimi yaxlaşacaq. Sənin kimi olmadan, alçalmadan da mən bir dan sürən yiyəm. Siz bir iki gün ölkəmizi sürən yiyə bilər. Ölkəmizin uğurlu. Sən baxın, siz cənab prezident oğlu da əskərdir. Sizin oğlunuz gönlələrdən çıxır. Baxın, buyurun. Əl uzatma. Siz demokratik ölkə, əl mahir olmaz. Bəli. Mən suamı verirsə qalqandırırım. Sizin oğlunuz da bu şəkilləri görsün də. Ərdan qaynaqladı. Harici qınaqlar hesabı. Buyurun. Sən o dahi prezidentdir. Mən prezidentdə qurban olaram. Bəli, qurban olaram. Mənim prezidentimin oğlu əskərdir. Vətənə sədaqət etmişdir. Amma buna baxın, araq içir, məclis içir. Siz bu insanları aldadırsınız. Bu insanları aldadırsınız. Sən nə qorxanları əli çəkək ki? Bax budur. Bax, sənin oğlun keyfidir. Yaxşıdır. Amma sən bu insanları savadsız insanları aldadırsan. Ayıbdır, əli çək, əli çək. Əli çək. Bax görün. Sən heç nəsən, nəsən.